Mesela hediye. Spasiba. Üstünü silinip yoksa görsələrdim hardandı diye. Bak üstünde yazır. Uğursuz paket verir. Müşteri itirdi, все. Bu aralar bu dokudan istedim. Ama çok bahaydı. Sağ olsun Kenan'ın dostu. Adı neydi buranın? Parfumanya. Parfumanya. Zabrat'ta. Bugün hara geliyor Eliza? Es geliyor. Biz bugün gelirik atlara bakmağa, Ömer Avçılıq Mərkəzinə. Həm də piknik eləməyə. Hə, Eliza piknik eləyə gedib. Şuraya götürməmişik Zeynep. Ha. Çünkü ne var ya, şişesi puan kullanmış kazanıyor. Дай мне. Можно мне? Не. Подожди видео, подожди. У меня нет улицы. Давай. Parolda böyle şeydi o maşınlar var ya. Bu. Oy süper. Bak. Gördün mü? Burada huzur var, rahatlık var. Bilmem bu evi çektim, bilmem kimin evidir. Yaşayış yoktur. Girişe icazə var. Çok güzeldir de yani. Burada evin olar. Başka heç nə demirəm, gəlib gərək görəsin. Necə sakitçilikdir, huzurdur. Əladır. Gəlin manifestləyək. Bir dənə mənə olsun ev, bir dənə sizə olsun. Amin deyək. Hamımıza belə qəşəng, sakit, huzur dolu ev nəsib olsun. Düz bu boyda olmasa da olur, amma huzurlu evlərimiz olsun həmişə. Xoşbəxt ola biləcəyimiz. Ona böyle gəllər belə. Orada süper. Onlar kesim oradan çağırırlar gel. 2015 bak üstüne yazıblar ya. Ha bu təzəlikcə yaranıb. Ha. Daha təzə bir şeydir. O çünki o mən əvvəl görməmişəm, o maraqçılığı işləmişəm. Bax mənim kasıbıma. Bir də o hovuz fikirləşmədi ya. Allah fikirləşdi bu boyda yerdə. Süper diye, Allah haqqı. Həqiqətən. Buranın qonşuları bax oradakı qurbağa səsləri, burada quş səsləri. Bax budur. Rahatlık en güzel. Ən gözəli təbiətlə. İnanılmaz burada. Bax təbiət. Düzdür, mənim qonşularım izləyir. Səhv başınızca elə mənim qonşularım yaxşıdır, sakitdirlər. Allah kömək olsun. Elə O da bizim bizdəkilər başlarımız pisdir. Mən deyirəm, bizim başlarımız pisdir. bizdəkilər izləsə də izləməsə də nə bilim. Axşam bizi kəsildi. Amma mənə
Aferin. Yemeğimizi yiyək. Mama şişer düşürdü arkasına. Şişer var. Uğurcan sen ne diyebilirsen? Ben. Ha. Ben eşim. Yemək istiyorum. Çox xoşbəxtlik. Ben çet tapanlı diye bilərəm Həmzə. Pizzaları açın da gene pizza. Aha. Aha. Uca olan şeydir. Ha içindedir. Öyle bir şeydir. Kulağı açmışam. Onu yeyimsən? Yok. Bir şekillen takım da. O külək, o qapaqları külək aparıb şeyin salar Pizza ha. salacaq aşağı. Ha. Bir dəqiqə. Çəkdiniz hamısını? Şöyle götürün get yerə. Bu kaldı. Qaytarıq. Qaytarıq hamısını. Bu kaldı. Ha, yəni 3 dənə iki. Kısı kaldı. Ha, əsası bu deyil, Megamix. Aha. Yok. Yaxşı ki üstünə də almadı. Yaş üstünə dağılma, ben sok tutardı. Sə, ne? Ağzına kaçlarıymış. İyi balam, iyi. Nuş olsun. Allah. Ver. Çok sağ ol. Koşullar. Ne diyeceğim? Ha, ev böyle şey. Seni çekelim, seni. Nasıl yiyirsen? Şəkil yoxdur. Mən olsaydım, birinci dilimimi həyatımın yoldaşına verərdim. Bəs mən də onu Mən keklik ot istəmirəm axı. Gördün, tutuldu səni o dəqiqə. Söylədim ha. Yatırım. Şehirlərdən ilhamlanırsan. Elə bunu tökən kimi bildim ki, məni eləmir, ona görə dedim. Amma mən bayaq birinci dilimimi sənə vermişdim. Doğru. Mən görmüşdüm. Görürsən? Yaxşı ne? Çox yumuşaqdır. Ya paketdə gəlim ona görə. Yo, ondan süzmə mənə. Bu qədər deyiləndən sonra axır ki, çox şükür. Elazığ gizlənib ata, baxın, yoxdur Elazığ. Yoxdur. Be. Gizlən. Çıktı. Bu yoxdur Elazığ. Hani? Be. Can eləsin. Biz bugün maraqlı bir yerə gəlmişik. Daha doğrusu hələ çöldən maraqlı içinə girməmişik. Balıq evidir, səhv etmirəmsə. La Marin adı belədir, Şıxlıqdadır. Görək necədir. Yaxşıdır, bəyəndim. Uşaq oynamaq yeri var. İçərisinə indi keçib baxıb sizə də göstərəcəm. Bəxtimizdən hava da yaxşıdır. İstidir, amma biraz külək var. Əslində içəridə oturarıq. Baxın, buranın terası da var. İçəridə daha maraqlı var. Uşaqlar da sevinir. Salam, videonu editləyirdim və fikir verdim ki, videonun axırı yoxdur. Ümumiyyətlə, videoda heç bir məlumat verməmişəm. Birinci hissədə ailə dostlarımızla birlikdə getmişdik Ömər Ağçılığa. Ora çox maraqlı idi. Biz gedəndə küləkli hava idi, amma yenə də yaxşı idi. Pis deyildi, qəşəng idi. Və gedirsinizsə üzərinizdə mütləq Markov alın aparın. Orada bilməm qiymətlər neçəyə idi, biz orada almadıq. Amma gələnlər əksəriyyəti Markov gətirirdi özü ilə.
atlara vermək üçün istəyirsinizsə, yəni əgər. Yəni ora çox maraqlı idi. Gedə bilərsiniz. Piknik eləmək üçün də məncə yaxşıdır. Prosta piknik eləmək üçün stollar ödənişli idi və restoran da var. İstəsəz restoran hissəsində otura bilərsiniz. Biz getdiyimiz vaxtda restoran hələ açılmamışdı. Giriş haqqı isə 5 manat idi, səhv etmirəmsə. Çünki artıq bir ay keçib, bir aydan da biraz çox keçib biz ora getmişik. Daha sonra ikinci hissədə Lamarin restoranına getmişik. Oranı çox bəyəndim. Dəniz kənarına yaxındır. Şıxılda yerləşir. Qiymətlər də uyğun idi. 2 nəfərlik və 4 nəfərlik setləri var idi. Biz hardasa 90 neçəsə manat verdik. Servis haqqı ilə birlikdə. Balıqlar amma həqiqətən çox dadlı idi. Görürsünüz, mən necə video çəkirəm. Orada qışqırışmalar. Mən burada çalışıram, video çəkim, editliyim. Bu arada xəstələnmişəm, səsimdən çox güman biləcəksiniz. Üzrlü sayın səsimə görə, amma istədim artıq bu videonu paylaşım. Çünki çox adam yazırdı, video gözləyənlər var idi. Mən fürsətdən istifadə elədim, dedim tez videonu editliyim, sizə də maraqlı olarsa əgər baxarsınız. Dediyim kimi Lamarin restoranına getmişdik. Təəssüf ki, mən oradan qaydanda qızıl sırğamı itirdim. Anam almışdı. Təzəlicə almışdıq özdə. Sırğamı orada bir videonun hissəsində görsənir. Açıq ilə danışdığım hissədə indi baxıram. Deyirəm, mən necə baxmamışam da, yəni itirmişəm onu. Nəysə çıxacaq buymuş. Amma dalbadal bir neçə problemlər yaşadıq. Sırğamı itirdim, sonra başqa şeylər oldu. Gələn videolarda da inşallah ondan danışarıq. Bu qədər, inşallah videonu bəyənərsiniz. Halımın üzrlü sayın. Dedim, amma videonu mütləq atın. Növbəti videolarda görüşmək üzrə.